məsələn, belə deyirlər ki, axşam vaxtı, evi təmizləməyin. Yəni nə evdən bir zibil çıxartmayın çölə, nə də ki, ümumiyyətlə, evdə təmizlik işi görməyin. Çünki onda, neqativ qüvvələrin, aktiv olduğu vaxtdır və sən oranı təmizləyəndə həmin o neqativ qüvvələr gəlib ora oturacaqlar. Yəni əslində o, dədə-babadan deyilən, nə bilim, şər vaxtı yatmayın, yaxud da ev yığışdırmayın, evdən zibil çıxartmayın və sair. Yəni bunlardır da. Yəni onların, adına biraz müasir sözlər əlavə eləyəndə neqativ enerji, qüvvə və sair bunları əlavə eləyəndə bir mahiyyət dəyişmir və elə işin ən, tragikomik tərəfi də budur ki, hansı ki bəzi insanlar var, onlar, adət-ənənə tərəfdarı olan, inancları olan, və yaxud da ümumiyyətlə daha mühafizəkar tipdə olan insanlara biraz yuxarıdan aşağı baxırlar, təkəbbürlə, danışırlar onlarla bağlı danışanda. Amma özləri bax eynilə bu ikinci dərəcəli məlumatlar dediyimiz, bu kodlamanın, xəritənin hamısının ardınca gedirlər. Yəni elə onlar da əslində baxmalıdırlar ki, bu təkəbbürün arxasındakı kompleks nədir?